Salam aleykum, hər vaxtınız xeyir. Yol üstü sifariş axtardım evə. Elə belə 21 maksimum olan proqramını da için açdım. Demək, makina çayı baxın. Zabratdan yalandan götürüb Sibriz Nardarana sifariş veriblər və çay boy olaraq 3 manat 50 qəpik artırıblar ki, qiyməti. Qiymət 7 manat, 6 manat 80 qəpik olmalıydı. Heç kim götürməyəcək deyə belə demək sifarişi artırıblar ki, özdə sifariş proqramla verilib. Yəni operatorla veriləndə burada operatorun işarəsi olur. Demək görün nə yazıb altında. Müştərimiz üçün marketdən sifarişlərini alma və nömrə balansını artırmaq. Sifarişlər 50 manat dəyərində, sürücü üçün 20 manat. Hörmətlə Rauf menedjer. Bunu da elə yazıb ki, Tipa bunu operator verib və bu menedjerdir göyə Rauf menedjer göyə 21-11 menedjerdir. Yəni belə şeylərə sürücülərdən kim varsa aldanmayın. İndiki zamanda bilirəm hələ də yenə də belə aldanan insanlar var, o qədər işləyiblər amma yetim taksi şoförü axtarır da nəsə bir bağlı bir şey olsun. Ayxan marketin yanından vurub ki, Ayxandan girib yükləyəsiniz. Müştəri də ondan sonra nə zəng çatacaq, nə bir şey olacaq. Belə çalışın, aldanmayın belə şeylərə. Rüzgü götürdü o sifarişi, görsünüz arxaya verdim. O sifariş yoxa çıxdı, ondan sonra bədbəxt oldu, bədbəxt götürdü. Mən də neftçilərə tərəf istiqamətə sifariş axtardım. Cəmi ondan sifariş var. Saat 1-dir, ürün şəhər ölüb. Heç nə, kimsə bədbəxt oldu, getdi. Yox, ayıldı kimsə, qaytardı sifarişi. Sifariş hələ buradadır. Belə sifarişləri götürməyin, hörmətli qardaşlar, sürücülər. Başınıza dönərəm, belə şeyləri allanmayın.